Salam, özünüzü təqdim edin. Ali Löner, 6 ildir veganım. Vegetarianlıq haqqında biraz məlumat verin. Vegetarianlıq özü həyat tərzi olub. Müxtəlif səbəblərdən vegetarianlığa seçimim olur. Bu dini səbəblər olur və ya etik səbəblər olur, məsələn, heyvan haqları üçün. Bəzilər insan olur, həkim diagnoz qoyur onlar üçün və allergik olduğu üçün yemirlər. Bu müxtəlif səbəblərdən insana vegetarian olur. Vegetarianlıq özü üç səbəyə bölünür. Ovo-lakto, lakto vegetarianlıq və veganlıq. Ovo-lakto vegetarianlıq süd və yumurta məhsulları istifadə edirlər, yalnız heyvan məhsulları istifadə edirlər. Heyvan məhsulları deyilir, yəni heyvan əti və heyvanlar yemirlər, belə deyilir. Lakto vegetarianlar isə yalnız yumurta və heyvan məhsulları qidalanırlar. Veganlar isə ümumiyyətlə bütün heyvan məhsullarından və heyvan ətindən və heyvan məhsullarından üstəgəl dəri və digər heyvan testləri edən firmaların məhsullarını istifadə edirlər. Siz veganlığı nə üçün seçmisiniz? Mən elə gəlir ki, resurslar yetəri qədərdir ki, biz vegan olaq. 2000 bundan əvvəl insanlar bəli ehtiyac görürdülər, çünki onların resursları az olduğu üçün ona görə də onlar ovlanmaq ehtiyac görürlər. Hal-hazırda isə həddən artıq resurslar var. Bugün dünyada 150 milyarddan çox hər il heyvan qırılır. Bu da hamısı insanları doydurmaq üçün olan qırımlardır. Hal-hazırda elə ən böyük problemlərdən biridir, məsəl üçün, qlobal istiləşmənin 18%-ni heyvan fermalarına olan kimyəvi tullantılardan yaranır. Bu özü də bir veganlıq özü təkcə bir ət yemək deyil. Həm bütün bu sağlıq cəhətdən istərsə də hər bir insan üçün ən düzgün yoldur mən hesab edirəm. Sizin ətrafınızda veganlar varmı? Azərbaycanda mənim tanıdığım vegan 3 və ya 4 nəfərdir, amma vegetarian yetər qədər çoxdur. Veganlar Azərbaycanda istərdim daha çox olsun, amma insanlar biraz qorxurlar, istər vitamin çatışmamazlığı düşünürlər. Amma mən 6 ildir veganam və məndə heç bir vitamin çatışmamazlığı olmayıb. 12 vitamin olur, ətiyyə insanlarda da olur. O da səbəb vitamin bakteriyalardan əldə olunur. Bunun da ki, tabletka şəklində qəbul edilmək olur. Bizim ölkədə vegan olmaq üçün şəraitlər varmı? Bizim ölkədə vegan olmaq üçün şərait əlbəttə ki, dünya hər bir yerində var bu şərait. Çünki istənilən ölkədə meyvələr, tərəvəzlər və toxumlar çoxdan artıqdır. Əksinə, ət yardım qurumları, onlar özləri vegetarian qidalandırır bütün yardım elədikləri insanlara. Səbəb isə onlar ət vegetarian qidalandığı zaman 2 dəfə, 3 dəfə daha artıq çox insanı doyura bilirlər. Nəinki ətlə doyurduqlar insanlar. Sizin ən sevimli yemək? Artıq çox adam fikirləşir ki, hər hansı burada nəsə xüsusi yeməklər var. Yəni, sadəcə ət və süd məhsulları çıxın ki, yerdə qalan bütün tərəvəz və meyvələr qidalanıram. Yəni, bildiyiniz, hamının yediyi normal tərəvəzli qidalar. Einstein, Da Vinci, bir çox tanımlı insanlar var ki, məsələn, Burning var, tarixdə bilinən insanlar var ki, bunlar hamısı vegetariandır, Lev Tolstoy, məsələn. Vegetarianlıq elə özü sözün latın tərcüməsi sağlamlıq deməkdir. Yəni, bu özü belə çox ifadə edir.